Dünyada tanınan Kəlbəcər İsti Su Mineral Ehtiyatı və İsti Su Sanatoriyası Kəlbəcərin qərb hissəsində, silsilə dağ yamaclarında yerləşir. 1138-ci ildə güclü zəlzələ səbəbindən yerin qabarması, çatlaması nəticəsində əmələ gələn bu mineral bulaqlar kimyəvi tərkibinə və bir çox xüsusiyyətlərinə görə dünyada yeganədir. Lityum, brom, yod, fosfor, mis, nikel, maqnezium, dəmir və digər kimyəvi maddələrlə zəngin olan bu mineral sular müalicəvi əhəmiyyətə malikdir. Burada yerləşən bulaqlardan biri 8 metr hündürlüyə kimi fəvvarə vurur. Çoxşaxəli fəaliyyət istiqamətlərinə malik olan İsti Su Sanatoriyası 1928-ci ildə inşa edilib. 1993-cü ildə Ermənistan tarixi torpağımız Kəlbəcəri işğal edib. Azərbaycanın bir çox sərvətlərini istismar edən Ermənistan, Kəlbəcərdə yerləşən bu sanatoriyanı tam yararsız vəziyyətə salıb. Yerüstü və yeraltı sərvətlərinə sahib çıxan qüdrətli Azərbaycan şanlı qələbəsindən sonra bu əraziləri də cənnət məkana çevirəcək.